Marketlərdə qara çörək tələsi. Bəzi insanlar buğda unundan hazırlanan ağ çörəyi yox, çovdar unundan hazırlanan qara çörəyi yeməyi üstün tutur. Səbəbi isə budur ki, çovdar çörəyi aclıq hissini yatırır, insanı daha çox doyurur. Həmçinin həzm və şəkər sistemi üçün də daha faydalı hesab olunur. Ancaq marketlərdə satılan çovdar çörəyinin tərkibinə şübhə ilə yanaşanlar da var. Bəziləri deyir ki, bu çörəyin rənginin qara, qəhvəyi olmasının səbəbi çovdar unu yox, qida rəngi kimi əlavə qatqılardır. Axaraz xəbər verir ki, Qida Təhlükəsizliyi Hərəkatının rəhbəri, sağlam qidalanma mütəxəssisi Məsəti Hüseynova bizim mediaya açıqlamasında bu iddiaları təsdiqləyib və bildirib ki, çovdar çörəyi adı ilə satılan çörəklərin heç də hamısı çovdar unundan deyil. Təmiz çovdar unundan hazırlanan çörəklər tərkibinin zənginliyinə, rənginə, dadına, çəkisinə və qiymətinə görə digər çörəklərdən fərqlənməlidir. Bəzən alıcılar marketlərdə satılan qara çörəkləri çovdar unundan hazırlanmış çörəklə qarışdırır. Ancaq bu belə deyil. O çörəklər bir çox halda çovdar unundan yox, buğda unundan, rəngləndiricilərdən, dadlandırıcılardan, qida qatqı maddələrindən istifadə olunaraq hazırlanır. O deyib. Bəs alıcılar bunu necə ayırmalıdır? Çovdar unundan hazırlanan çörək alanda etibarlı, mənşəyi bəlli olan istehsalçının çörəyini almaq lazımdır. Üzərində mütləq 100% çovdar unundan hazırlanıb yazılmalıdır. Əgər üzərində çovdar unundan hazırlanıb, ancaq tərkibində isə buğda, rəngləndiricilərin adı yazılıbsa, bu təmiz çovdar çörəyi deyil, deyə Məsəti Hüseynova qeyd edib. Ekspert deyib ki, çovdar çörəyinin çəkisi daha ağır olur. Çovdar unundan hazırlanan çörəklərin rəngi daha çox qəhvəyi, tünd qəhvəyi olur. Bəzən fərqli tonda da ola bilər. Bu, unun üyüdülməsi, bişmə şəklindəndir. Çovdar çörəyinin ölçüsü kiçik olsa da daha ağır olur. Çünki tərkibində nəmlilik dərəcəsi yüksək olur və buğda çörəyindəki kimi məsamələr, boş hissələr olmur. Həmçinin elastiklik olmadığına görə kəsilməyə daha meyilli olur. Daha çətin çeynənir. Bunlar çovdar unundan hazırlanan çörəyin əlamətləridir. Dadı isə turşdur. Torpaq dadını xatırladır. Çovdarın özünə məxsus qoxusu var. Qiyməti də digər çörəklərdən fərqlidir. Satışda olan çörəkləri alarkən mütləq onun etiket məlumatlarına diqqətlə baxmaq lazımdır. Kontenti hazırladı Qida Təhlükəsizliyi Hərəkatının video kontent koordinatoru Simuzər İsmailova.